Əziz dostlar, 32-ci ölkə, Ərəb Yarımadası, Oman. Çox maraqlı bir ölkədir, ölkə haqqında çox az bilirik. Hətta ölkəyə gəlməmişdən qabaq hazırlıqlar görəndə internetdə çalışdım, resurslar tapım, oxuyum. Baxdım ki, Oman haqqında ümumiyyətlə internetdə də az yazdım. Bura gözəl bir ölkədir, çox dəyişik bir ölkədir, Oman Sultanlığı. Gedək görək nə var. Ölkəyə ilk gəldiyimizdə neynəməliyik? Telefon nömrəsi almalıyıq ki, internetimiz olsun. Bunun üçün birinci anlamalıyıq, ümumiyyətlə bir yerli valyuta, Omanda isə bu Oman realıdır. Neçə manat eləyir ki, bizim valyutaya uyğunlaşdırmaq üçün? Yaxından zəhmət olmasa gəlin, baxaq buna. Daxil olur browser-a, Oman real to azar. İnternetdə yazırıq, istəyərsiniz dollara çevirərsiniz, istəyərsiniz manata çevirərsiniz. Demək, bir Oman realı 4 manat 42 qəpikdir. Misal üçün, 10 Oman realı 44 manat 16 qəpik olacaq. İndi isə gedək nömrə almağa. Getdik. Nömrə alanda nəyə fikir verəcəyik? Əgər 5 gün qalırıqsa da mən orta hesabla həmişə 10 GB götürürəm. Ona görə ki, 5 günə 10 GB-ı burada rahatlıqla xərcləyirik. İnternetə çoxlu foto, video yükləyəndə bu hətta bəs eləməyəcək. Hello. İndi 10 GB-lıq paket alacaq. Bundan qabaq ki, başqa bir operator var idi. Orada 10 reala 8 GB idi. Amma bu operator OO Redo operatorudur. Burada 10 reala, 10 real təqribən bizim bundan 44 manat eləyəcək. 10 GB alırıq. Misal üçün, Dubai'da, 2 gün Dubai'da, 3 gün Dubai'daydım. Dubai'da bu qiymət daha çoxdur. Hətta Dubai'da ona görə mən Azercell interneti istifadə edim. 3 günə görə orada təqribən məndən 40 dollar internet puluna çıxacaqdır. Buradakı paket isə çox sərfəlidir və 50 dəqiqə yerli və beynəlxalq danışıq dəqiqəmiz var. Keçərlik müddətdə 15 gündür. Baxın, mən Rabitə Bankı istifadə edirəm, qoy əlimlə belə tutum ki, rəqəmlərin hamısını görməsinlər. Və deməli, soruşuram ki, dostlar, İndi çatmışıq saat 11-in yarısıdır. Bakı saatindən eyni saatdır burada da. Şəhərə getsək, şəhər necə canlıdırmı? Deyir, yox, normalda hamı yatır bu vaxt. Amma bu gün 3-cü gün axşamdır. 4-cü, 5-ci gün bunlarda bazar günüdür. Belə istirahət günləridir və deyir ki, ola bilsin ki, bu günlərdə şəhər aktiv olsun. Nömrəni alırıq, maşını götürürük, gedirik şəhərə. Ah. Bax, bu Sri Lanka nömrəsidir. Gəldi, Omana çıxdı. Bayaq soruşdum ki, aktivləşdirmək lazımdır. Deyir, yox. Nömrə taxılan kimi aktiv olacaq. Artıq mesajımız gəldi. İndi isə də yaxınlaşacağım avtomobilimizi götürmək. E-mailı yoxlayıram ki, hansı şirkətdən verib biz avtomobili. Demək, Avis-dən götürəcəyik avtomobili. Mən Booking-dən istifadə elədim maşını seçmək üçün. 6 günə görə, 5 gün yarıma görə təqribən 180 evro ödəmişəm. Sığorta eləmədim, sığortanı isə yerində eləyəcəm. Baxaq, Avis haradadır, Avis buradadır. Gedək maşını götürməyə. Marhaba, kiçik bir məlumat. Örnək üçün deyim, Polşada başıma gəlmişdi. Krakov şəhərində, misal üçün, avtomobil kirayə verilən yerlər ancaq 8-dən axşam 8-ə qədər işləyirdilər. Amma Muskat havalimanında isə də 24 saat onlar işləyirlər. Məlumat üçün bilginiz olsun. Maşın sığortası. 150 Oman realı məbləğində, əgər bir hadisə olacaqsa da 150 Oman realı məbləğ, bu təqribən 660 manat eləyir, biz itirəcəyik. What's your name? Omar? Omar? Omar. Omar from Oman. Omar from Oman. Thank you, man. Thank you. Девушка день рождения. Моя девушка день рождения. I parking in 4 level. And 11. Zədələr, şüşədə hamısını öncə qeydə almaq lazımdır ki, sabah biz maşını qaytaranda deməsinlər ki, bu qəzanı siz törətmisiniz və bunu hər zaman diqqət eləyin.
onunla bərabər gezmək lazımdır, hər şey özünüzdə baxmalısınız. Görürsünüz, əsas baxmaq lazımdır, fənərlər işlək vəziyyətdədir, yoxsa. Sonra isə bunun hamısını imzalayırıq. Okey. Dur. Here. And we charge the petrol 92 or 95? It's up to you, sir. 91 or 95. 95 it's little expensive, but 91 is cheaper. It's working. Yeah. But use diesel. Diesel. Don't use diesel. Okay. Thank you, sir. Thank you, man. Thank you. Thank you for everything. Keys inside the car. Allah. It's working, sir. Air condition. Okay. Okay. Demək, gəldik avtomobilimizi götürürük. İndi isə yollanırıq şəhərə. Yəni saat artıq 12-yə qalıb. Təqribən saat yarımımız getdi. Avtomobili götürmək, nömrəli almaq hamısına. Amma bütün ölkələrdə avtomobilin üzərinə baxın belə öz loqomu yapışdırıram. Harda ki bizim burada Instagramda hashtagimiz də göstərilir. Gəlin bunu yapışdıraq. Sabah maşını tapmaq da bizə asan da olacaq. Beləliklə dostlar, ilk YouTube verilişimiz Omandan başladı. Oman. Dünən Omana gəldik, Muskat şəhərindəyik və bugündən Muskat şəhərini gəzməyə başlayırıq. Muskatda gəzəsi bir neçə yerimiz var və onların ən birincisi dünyada ölçüsünə görə üçüncü ən böyük məscid olan İbn Qabus məscidi. İndi bu məscidin içindən sizə görüntülər paylaşacaq, biraz onun haqqında danışacaq və bir onu deyə bilərəm ki, hələ sər-sər 2 saatlıq şəhəri çıxdığım vaxtdan ki, çox təmiz, çox səliqəli, çox işıqlı bir şəhərdir bura. Səhər saat 10-dur və biz başlayırıq. Gördüyünüz bu məscid 92-ci ildə Sultan qərar verir ki, ölkəsi üçün böyük bir məscid tikdirsin. Və 95-ci ildə başlayan tikinti 2001-ci ildə bitir və Muskatın mavi səmasının altında dünyanın üçüncü ən böyük məscidi yerləşir. Bu məsciddə bir neçə gözəl cəhətləri var və dünya rekorduna düşən cəhətləri var. Onlardan indi sizə danışacağım. Demək, Qabus məscidinin içindəyik. İndi bugün həftə sonudur və hamı namaza yığışıb. Bunu görmək çox asla danışacağım. Məscidin içərisi 74 metrin 74 metrədir. Çox böyük bir ərazisi var və burada iki böyük özəllik var. Birinci özəllik bu gördüyünüz xalçadır. İndi göstərəcək xalçanı sizə. Xalça 21 ton çəkisi var bu xalçanın. 70 metrin 70 metrədir xalça. 4 il ərzində 600 İranlı qadın tərəfindən toxunub. İki sməndə işləyiblər, iki növbədə işləyiblər və 21 ton bu xalçanı toxuyublar. Xalça 50 ya da ki 58 parçadan ibarət olub və
xalçanın birləşdirilməsi burada yerində baş verib. Bu təqribən 4 ay çəkib. Möhtəşəm bir xalça var və bu xalçada istifadə olunan 28 rəngin hamısı təbii rənglərdir. Heç bir rəngləyicidən istifadə edilməyib. Arxada gördüyünüz bu lüster məscidin işıqlanmasında çox böyük bir rol oynayır. Həmçində kiçik lüsterlar var. Lüster Azərbaycanda yəqin çıraqba. Mərkəzdə dayanan lüsterin diametri 14 metrdir və bu Avstriyada düzəldilib. Bütünlüklə Swarovski daşlarından düzəldilib. Çəkisi isə 8 tondur. Qiyməti bu çıraqbanın neçə başa gəlməsi dövlət sirridir. Amma gözəlliyi sonsuzdur. Müasir romanın yaradıcısı 1970-ci ildə atası İbn Səidi devirərək hakimiyyətə gələn kabusa aiddir. Düzdür, bu ilin yanvarın 10-unda kabus dünyasını dəyişmişdir. Artıq Omanın yeni sultanı var, amma arxamızda gördüyümüz bu saray kabusun sarayıdır. Bu yerdə Oman haqqında sizə xırda bir məlumat vermək istəyirəm. 1970-ci ilə qədər Oman bir Portuqaliyanın müstəmləkəsi olub, Britaniyalıların təsiri altında olub və tarixində çox fərqli bir tarixi dönəm yaşamışdır. Amma 38-ci ildə hakimiyyətə gələn Səid, bu, deyək ki, buranın əfsanəvi kralı Kabusun atası, ölkəni çox qapalı bir ölkəyə çevirmişdir. Ölkə neft yataqları ilə çox zəngin olduğuna görə çox imkanlı və varlı bir ölkədir. Amma buna baxmayaraq, Kabusdan öncəki sultan, bütün pulları öz yataq otağına yığır və onları ölkəyə heç xərcləmir. Tarixdən bilirik ki, Omanın o zamanı üçün cəmi bir neçə mədrəsəsi, yəni məktəbi vardı və o zaman bu ölkə çox qapalı, kasıb, çox bir zülm verən bir şahın tabiəçiliyində idi. Və bu tabiəçilik zamanı hətta çox maraqlı faktlardan biri nədən ibarətdir? Güneynəyi taxmaq olmaz. Məsəl üçün, mən indi burada güneynəyində gezənməzdim. Mən heç burada gəzmək nədir? Turistlərə ölkə bağlı idi. Yəni, Omanlı olmayan, ərəb olmayanlar bura heç girə bilməzdilər. Ölkədə, məsəl üçün, velosiped qadağan idi, radio qulaq asmaq qadağan idi. 1970-ci ildə atasının hakimiyyətindən çox narazı olan və ölkəsini çox firavan və xoşbəxt görmək istəyən Kabus, qansız şəkildə atasını devirir və tarixdə yazılır ki, o atasını belə deyək ki, İsveçrəyə sürgün edir. Halbuki atası orada çox da yaxşı yaşayırdı. Və bundan sonra hakimiyyətə gəldikdən sonra Kabus durmadan ölkəni modernizasiya etməyə başlayır və yollar çəkir, məktəblər açır, bütün neftdən gələn sərvətləri ölkəsinə xərcləyir. Və həqiqətən də 1987-ci ildə ölkə bütün dünyaya açılır və Omanın tarixi 1970-ci ilə bağlanır. İndi ölkəyə artıq bir gündür buradayım. Ölkə çox müasir ölkədir. Ərəb Yarımadasının ən inkişaf etmiş, ən varlı ölkələrindən biridir. Və buradakı tikililər, yollar, bütün turistlərə açıqlıq ölkəni ən müasir ölkələrdən biri eləyib. Hal-hazırda Muskatı gəzirəm. Hal-hazırda bu köhnə Muskatdır və Şahın sarayını görürsə ətrafda. Buraya gəldikdə gördüyümüz ən vacib nüans nədən ibarətdir? Bura arxitektur cəhətdən, belə deyək də, inşaat cəhətdən ancaq simmetriyalar şəhəridir. Oman haqqında biliklərimiz azdır. Bir azərbaycanlı olaraq mən Omana gəlməyi planlayanda, Oman haqqında məlumat toplayanda çox az bir məlumatla rastlaşdım. Azərbaycan dilində demək olar ki, məlumat yoxdur. Wikipediyada demək olar ki, Azərbaycan dilində balaca bir tekst var və bunun müqabilində rus dilində də məlumatlar azdır. Bu nə ilə əlaqədardır ki, Oman hamının təsəvvüründə səhradır, Dubayın bir belə deyək də, nüsxəsidir kimi adama gəlir. Amma yox, bura dağlıq da var, səhra da var, gözəl vadilər var, gözəl təbiəti var. Həmçinin Omanın paytaxtı Muskat, Dubai, Abu Dhabi və digər ərəb ölkələrindəki ölkələrindən çox fərqlənir. Burada göydələnləri yoxdur, bütün binalar balacadır və
Həyat burada biraz sakit axarla gedir. Videomuzu izləsəniz, indi buradakı gün və gün bütün getdiyimiz yerlərdən sizə göstərəcək. İndi isə bir daha kralın, sultanın, deyək, bura sultan attı, sultanın sarayına baxın. Çoxlarınıza bəlkə maraqlı olar ki, Omana gəlmək fikri hardan bizənə mələ gəldi? Əslində, bu ayın əvvəlində, yəni 2 gün öncə Dubayda işimlə əlaqədə bir tədbirə qatılmalı idim və düşündüm ki, Ərəb Yarımadasında hansı ölkəyə getmək olar? Qatarda olmuşam, Dubayda olmuşam, Səudiyyə giriş yeni açılıb, turistik giriş və Küveyt də çox balacadır. Yəməndə də müharibə gedir və fikirlərimi yönətdim Omana. Başladım araşdırmağa, oxumağa. Necə də əvvəlcə qeyd eləmişdim, internetdə bu haqda məlumat çox azdır. Amma gördüyüm şəkillər, insanların bu yer haqqında yazdığı təəssüratlar məni çox cəlb etdi və qərara gəldim Omana gəlməyə. Omanın məncə müsbət tərəflərindən biri burada turistlərin sayının az olmasıdır. Məsəl üçün, səhər-səhər getdiyimiz yerdə, Kabus məscidində, indi isə də Kabusun sarayında turistlər çox azdır. Bu yerləri görməyə rahat şərait yaradır. Həmçində ki, rahat gəzə bilirsən. Ölkə günəşlidir. Fevral ayı üçün burada hava çox uyğundur. Axşamlar çox da sərin olmur. Gündüzlər isə də işıqlı və günəşli. Və göyün üzünə baxsaq, bir dənə də bulud görməliyik. Həmçinin burada fikrindəyim Hind okeanına da bir ayaqlarımı istadım, necə deyərlər. Və ölkənin çox gözəl təbiəti var. Və bundan sonra bugünkü videomuz, baxın, siz baxdığınız video tamamilə həsr olunur Muskat şəhərinə, paytaxta və paytaxt ətrafındakı şeylərə, görməli yerlərə və s. Və bundan sonraki videolarda ölkənin içinə doğru səyahət edəcəm, oradakı maraqlı bir şeyləri göstərəcəm sizə. Oman haqqında nə demək olar? Viza. Növbəti məsələlərdən biri bura viza almaqdır. Viza almaq üçün çox fərqli yollarınız var. Bakıda, məsəl üçün, mən müraciət etdim Paşa Travel-a. Paşa Travel da dedilər ki, ancaq yerli bir şirkət var, Oman şirkəti var və onlardan otel və s. aldığımız zamanı viza ala bilərik. Onlar viza dəstəyi verirlər və viza bu zaman, səhv etməmsə də 50 dollar, 50 ABŞ dolları olacaq dedilər. Amma mən vizanı Vizam Azın dəstəyi ilə aldım. Vizam Azın dəstəyi ilə viza alınması, yəni burada deyəsən 15 günlük viza veriblər indi mənə, burada bir neçə cür viza var, amma mənə minimal lazım idi. 15 günlük vizaya görə 225 manat ödəniş elədim və otel seçimi və s. hər bir şeydə öz arxamda qaldı. Viza ödənişi, bəli, Dubaya nisbətən biraz daha bahalıdır, digər ölkələr nisbətən. Amma viza çox asan verilir, 3 gün, 3 ya 4 iş gün ərzində verildi. Viza almağınız gərəkdiyi zaman yadda saxlayın ki, Omanda Bakı həftə təqvimi ilə desəm, 5-6 günlər qeyri-iş günləridir və həmin günlərdə vizaza baxılmayacaq. Vizaya toplanan sənədlər çox bəsitdir. Bir şəkliniz olacaq biometrik, ondan sonra pasportunuz olacaq, biletiniz olmalıdır, bir də bir otel hasını rezervasiya etmişsə də o olsa yetərincədir. Bir də bura viza üçün müraciətində maraqlı mənə gələn nöqtələrin, nüanslardan biri də oldu ki, əgər multi-şengen vizanız varsa da, səhvimizə də viza ödənişsizdir, bunu tam yaxşı xatlamıram və yaxud da ki, viza çox aşağı, çox bir düşük qiymətədir və viza sizə avtomatiki verilir. Bunu da nəzərə alın. Bütün bunların hamısını Wikipedia-dan tapa bilərsiniz.
ilk günün sonuna yaxınlaşırıq. Gün batır. Günün son şəfəqlərini tuta bilmişik. Biz indi Köhnə Muskat şəhərindəyik. Köhnə Muskat şəhəri port şəhəridir, yəni liman şəhəridir. Limanda gördüyünüz dayanan o böyük yaxta Sultanın yaxtasıdır. Biz ikinci yaxtanı da burada gördük, amma artıq burada yoxdur. O hər zaman limanda dayanır, sanki gələn turistləri qarşılayır. Kiçik şəhər mərkəzində olan bu port turistlərlə doludur. Amma turistlərlə dolu deyəndə ki, port balacadır. Turistlərin sayı da azdır və burada çox gözəl qağalar var və bunlar əldən qidalandırmağa çox öyrədiliblər. Səsin bilməm indi yaxşı eşidiləcək yoxsa yox bunların səsindən. Siz burada durub 100 bu şeyhdə bu bunların çox xırda pul vahididir. Xırda yem ola bilərsiniz və bunları yemləyə bilərsiniz. Həmçinin gözəl şəkil çəkdirə bilərsiniz. Məncə burada tək turistlər yox, yerli insanlar da burada eyni işlə məşğul olurlar. Bir dənə göstər görək. Limandan indi isə daxil olacağım şəhərin köhnə məhəllələrinə. Görək köhnə məhəllələrdə balaca bazarlar, balaca yerlər. Bütün hamısını bərabər sizinlə görəcəm. Getdik. Arxamda olan küçə balaca bazar küçəsidir. İndi burada suvenirlər, əşyalar, paltarlar. Elə sözü gəlmişkən, özümə burada milli paltar da almaq istəyirəm. Gedim görüm nə var burada. Azərbaycan dilindən Oman dilində bir çox sözlər oxşardır. Misal üçün, biz də mərhaba deyirik, Omanlar da mərhaba deyir. Sonra, misal üçün, mən bunların mədəniyyətləri haqqında oxuduğum zaman geriblərində xəncər şəkli var. Bunların Yəmənin və bir də Omanın özünə məxsus bir əyri xəncər forması var və tərcüməsinə baxdım ki, elə onlar da buna xəncər deyirlər. Burada milli geyimlərin üzərində mütləq hər bir kişi üzərində xəncər daşımalıdır. Artıq amma müasir dünyada bunu heç kim etməsə də geriblərində xəncər özü yerini tapır və xəncər bir Omanlının həyatının əsas atributlarından biridir. Örnək olaraq, bunu hamımız bəlkə internetdə görmüşsünüz. Gəlin bu süvenir dükkanında baxaq görək, o xəncər nə formada olur. Görürsünüz, baxın, belə bir xəncərlərdir. Bunlar çox maraqlı bir formaya malikdir, biraz əyridirlər. Baxın, görürsünüz, içərilərində belə balaca bir bıçaq yerləşir. Bəzən zinə təşkilatla bəzədilmiş olur, amma burada əlbəttə ki, süvenir məqsədi ilə. Amma küt deyil, itidir, deyim sənə. İtidir. Ha, belə maraqlı taxta qabdır onun içində.
Məşqatın mərkəzində olan bu qapalı bazar mənə İstanbulu, qapalı çarşını xatırladır. Burada hər şey tapmaq olar. Uşaq paltarından tutmuş, qızıl əşyalarına qədər, gümüşə qədər, tarixi əşyalara qədər, suvenirlərə qədər hər bir şey var. Bilmirəm, orijinaldır yoxsa yox, dəyər yoxsa yox. Bir onu biləm ki, burada bazarlıq eləmək lazımdır. Artıq bir dükan xoşuma gəlib, oradan özümə milli əba alacam, geyim alacam. Gedək görək onu necə seçəcəm. İndiyə qədər gördüyüm ən böyük muncuq dükanına daxil olmuşum. Az qala soyuq silahdır. Hər cür muncuq var. Yəni, görmüşdüm, ancaq bu sayda yoxdur. Bak, görürsünüz hamısı. Daşlardır. Qiymətli deyillər bu ehtimal ki, düşünmədən. Əl işləridir, dəmirdən işləmə. Yəni, və hər bir tərəfə baxsanız, başımızın üstü ancaq bunlarla doldu. Amma bunu görürsünüz. Amma bu elə bir soyuq silahdır. Ya bu konkret, bundan adam öldürmək olar. Adam öldürmək olar. My name is Bahtiyar. Bahtiyar Muslim. Bahtiyar is Muslim. Yes, I am Turkish. Turkish. Before I was in Trabzon. Trabzon. Yes. Trabzon. Turkey and Azerbaijan is brother countries. It's brother nations. Yeah, yeah. We are speaking the Turkish. They are speaking Azeri. Yeah, it's yeah. Same. We are Muslim too. Alhamdulillah. Mukhtar. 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 Akhtar. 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 We have the name the Mukhtar. Mukhtar. Yeah. Akhtar. Bu bazarın ən tanınmış dükanlarından biridir. Onun dükanında çoxlu antikvariat var, çoxlu muzey əşyaları var. Sağ olsun, bizlə də bayaqdan söhbətdən bəzi şeyləri anlattı. İndi isə baxaq görə Əxtarın dükanında kimlər olub. Burada videolar var. John Terry-ə qədər hər kəs burada olub, deyəm. Ha, Prince Harry. Ha, İngiltərənin prinsi olub. Amir Qatar brother, Tamim brother. Qatar. Father for Tamim. And this one Mahathir. Who? Mahathir from Malaysia. Ha, Malaysia. Yeah, this is Prime Minister Brunei. Brunei'in naziri. Prime Minister France. Fransa'nın naziri. Iran. Man, you are famous. Cat most beauty queen in the world. And beauty queen Beirut, Lebanon. Ah, Beirut'un kraliçesi burada. India movie star. Oh. Ambassador, otherwise mostly ambassador and... Oh man, you are very famous. All this thing here. Aha. Bütün bunların hamısı, baxın, antikvariyyatdır. 4,000 year old. Ha, 4,000 il yaşı var. Sonra burada 2,600 il yaşı olan antikvariyyatlardır. İndi bilməm, inanmaq olar yoxsa yox, amma deyir də. 2,600 year. It's museum. Yeah. And this gold. Ah, it's gold. Oh, bunlarda qızıldandır. I wearing Sultan family, royal family. Ha, it's royal family. Yes. You are from royal family? No, I'm not royal family. But this khanjar my grandfather get gift from also. Baxın, daha öncə sizə demişdim, əsl Omanlının üzərində, bax, belə bir xəncər olmalıdır. Xəncər, in our language, xəncər. Xəncər. It's an Azerbaijanese xəncər too. Baxın, bax, belə bir əbaları olmalıdır. İndi mən də belə bir əba alacaq. What do you prefer? I need to bought something like this. Yeah, yeah. What's the best shop for this one? Because we make tailor make. Aha, if tailor. You buy here, no, it's not correct size, not. Aha, yeah, I understand. But have one shop here. Mən özüm sizə göstərəcəm. Mən ondan soruşdum ki, bu əbanı hardan ala bilərəm keyfiyyətlisinə. Düşdü ki, göstərəcəm. Thank you, man. Thank you. You are beautiful, man. Hello. You are both say you have the good clothes. Yeah. İndi isə seçək. Oh, for me. Əsas materialı seçməkdir, yəni parçanın tipini seçməkdir. İndi ondan baxacaq. Ağ rəng məşhurdur burada, hamı ağ geyinir, amma ağ da ola bilər, fərqli də ola bilər. Qara götürməyəcəm. Qara rəngi çox sevmirəm. Amma indi baxaq görək bizə nə təklif eləyəcək. Baxın, görürsüz belə bir şey seçdim. Görürsüz çox geniş qalır. Məntiqi də bundadır, geniş qalmalıdır və qardaşımız dedi ki, o əsas məsələ uzunluğa baxmaq lazımdır və çiyinlərə baxmaq lazımdır. Çiyinlər və uzunluq yaxşı durursa, demək ki, yaxşıdır. Hətta belə iki dənə də cibi var. Altda mütləq ki, bir mayka geyinə bilərsiniz, nəsə bir t-shirt geyinə bilərsiniz ki, bəzən çox soyuq olmasın. Baş örtüyü də var. Baş örtüyünün də indi ölçüsünə baxacağım. Oho. Okay. Baş örtüyü də belə şəkildə durmalıdır, necə deyərlər.
İndi belə. Necədir əsas məsələ? Ya da ki, turban. İndi turbana da baxacam. Məncə, turban bağlasaq daha yaxşı olur. Ha, it's under the turban. Ha, görürsünüz. Bax, birinci bunu qoyurlar, sonra turban bağlayacaq. Baxaq görə turban necədir. You all here? Ha? Just to all. Okay. İndi bunu sonra bağlamaq var. Sən bilirsən, biz bunu bağlaya biləcəyik. Hə, papağı qoyurlar, türbəni papağın üstündən bağlayırlar ki, türbən formalı qalsın. We try everything. We try everything. Do you want to take video? No problem. Papaq kaşmir materialıdır. Əba isə də təmiz pambıqdır. Şərq ölkələrinə və yaxud da ki, Afrikaya gedəndə bunların yerli geyimlərini geyinməyə xoşlayıram. Eyni şey Misirdə də yaşadım, Mərakeşdə də yaşadım, yəni ki, burada da yaşayacağım. Onsuz da bütün gün ərzində... Yes, yes, you can take a photo, video, everything. Yes, yeah, right. Thank you. Demək, onsuz da... Aha, you like? It's good? Yes. Okay. Artıq bəyənirlər də. It takes a time, huh? Huh? I don't know. No, it's easy. Oh, what do you think? Yes, it's easy. Siz çıxartdı? Yeah, you have the videos in there. It's totally different. Ha, it's a different. With and without. Əsas nə deyim mənsə? Demək, onsuz da məni ərəblərlə səhv salıb, ilk öncə ərəbcə danışmağa başlayırlar. Məncə bu qiyimdən sonra ümumiyyətlə heç kim məndən ingilisə danışmayacaq. Thank you, man. Man, I give you my... So good, my friend. Thank you. Yeah, that looks really nice. Thank you. Yes. How much did you charge you for that? Huh? 40 dirhams. You're not from Abu Dhabi. 1, 2, 3 items. For 15 dirhams, it's normal? What do you think? For everything? What? 15, 1, 5. For that? No. 1, 5, for everything. One. And inside the cap. So why am I paying 3 riyals for that? It's normal, it's expensive, I think. I thought you were a nice guy. Maraqlı insanlar var. Tamam, göstərin emailini. Əsəmsə, gördünüz. Gəldiniz, qardaşdan alın. Təqribən, demək, bu geyimə hamısının üçünə bir yerdə. Bunun altında bir papaq var. Əba, demək, turban və əba. Bunların hamısına 15 riyal verdim. 15 riyal... Bizim pulundan 60 manata yaxın bir şeydir. 60 neçəsə manata eləyə bilər. Belə bazarlardakı ünsiyyətdən ötürü ölürəm. Yəni, adamlara ünsiyyət qurursan, eləyirsən. İndi isə gedək gəzək, bəlkə bir-iki dənə suvenir alarıq. Belə qədimi kompaslardamısı. Demək, paltarda çox maraqlı bir şey var, 10 dəqiqə edirəm. Bu hissələrdə, bütün paltar bu hissədə oturur, bura sıxır. Burası həmişə kip olmalıdır. Ona da fikir verərsiniz. Ah. Demək, bazardan adam çıxmaq istəmir, deyirəm. Girmişəm qırqraz bunların da geyimlərini. Omanın mərkəzində, yəni Muskatın mərkəzində bu bazar bütün şərqə xasdır. Eyni tipli bazarı Misirdə də görmüşəm, eyni tipli bazar Türkiyədə də hər biriniz görmüşsünüz. Tam oxşar bir bazarı Mərakeşdə də görmüşdüm. Mərakeşdə ümumiyyətlə belə bazarlar çox idi. Şəhərin mərkəzləri Mədinə adlanır və bu bazarların sayı dəhşət çox idi. Düzdür, burada keyfiyyətli bir şey axtarışda olmuyor. Ucuzlu ətirlər, hər bir cür xırdavat var, insanlar doludur və keçidlər də dardır. Amma bura şərqdir və burada ən maraqlı şey elə həmin baxın bu bazarlardır. Mütləq gəlsəniz, gəlin, burada gəzin. Hətta mən bir neçə dövrə vururam, heç buradan çıxamıram. Görürsünüz, yerli geyimi almışam, geyinmişəm. İndi bunlardan heç nə ilə də fərqlənmirəm. Muskatda ilk günün sonuna gəldik. Bu gecə də burada qalacağım. Sabahdan ölkənin cənubuna yola düşəcəm. Çox maraqlı bir yerlər orada var. Təbiət, vadilər və çox gözəl bir çimərliyə gəlib çıxacaq. Amma hələ ki, gəlin bugünkü günü yekunlaşdıraq. Demək, bu günləri axşam harada oturaq, neyniyək deyə qərarlaşdıq. Muskatda belə bir problemlə rastlaşdım. Bilməm, bəlkə olanlarınız burada varmı, bu problemlə rastlaşmışsınızmı? Şəhərin mərkəzi deyilən bir yer yoxdur. Hər halda mən tapa bilmədim. Yəni,
Biz qaldığımız yer də şəhərin mərkəzidir. Köhnə yer, köhnə Muskat, Old Muskat deyilən bir yer də şəhərin mərkəzidir. Oradakı bazarı çəkmişdik. Amma belə bizdəki kimi deyək ki, Targov deyək ya Port Baku deyək, belə bir yerlər tapa bilmədik. İnternetdə çox araşdırma etdik və belə bir restoran tapdıq. İndi onun çölünü də sizə, yəni içərisini bütün hamısını göstərəcəyik. Karen adlanır. İndi onu yazacağıq biz altda. O da bura link qoyacağam sizin üçün. Bu yeri tapdıq. Həm İndi görürsün, mən açıqda oturmuşam, həm bağlı yeri var və çox gözəl bir interior malikdir və bu yer Google-da 2000-dən çox bu yer haqqında belə deyək, rəy var idi və bu rəylərə görə 4 balın üzərində idi. Bura diqqətimi cəlb elədi, gəldik, tam bu yeri tapa bilməsəkdik, yaxınlıqda maşını saxladıq. Yerin çölündən, yəni belə deyək, obyektin çölündən gələndə yeri çox da bəyənmədim. Yəni belə çox belə bir ara yer kimi xatladı, amma İçəri daxil olduq, gözləmədə 30 dəqiqə gözlədik, öncədən bronumuz yox idi. Tövsiyə edirəm, öncədən yer rezervasiya eləyəsiniz və gəldik burada oturduq. Elə də baha deyil, bizim qiymətlərlə desək, misal üçün yeməklər 12-13 manatdır, çay, şirniyyat, çay bizdəki kimi çaynik verilmir, ancaq Mərakeş çayını, balaca çaynik də ala bilirik və çaşqıda verirlər çayı. Qəlyan çəkə bilərsiniz, hər bir şey üçün burada şərait var və bugünkü günümüzü çox relax, rahat bir ab-ı havada keçirdik. Axşam Muskatda nə inəmək olar? Restorana gəlmək olar. Gözəl ab-ı havadan zövq almaq olar, amma bu restoranda musiqi yox idi. Karen restoranını tövsiyə edirəm. Əgər Muskatda olsanız, mütləq bura bir baş vurun. İndi isə bugünkü videonun sonunda buradan bir sizə mənzərəni göstərəcəyik. Arzularınızın dalınca qaçın dostlar. Adama gəzmək qalır. Mən həmin o arzularının dalınca qaçan oğlanam, bugün Omandayam, Muskatda.